Deyirlər qorxulu yuxu görəndə gərək danışasan ocağa oda. Deyirlər qarışıq yuxu görəndə suya söyləyəndə aparır oda. Yuxuda görürəm daşıbdı tərtər, köhlü qayaları qoparıb gedir. Su qalxır göylərə coşub tərtər, bir dəli sel məni aparıb gedir. Salmıram ki dildən dilə yuxumu, qorxuram pis gözə gələ yuxumu. Yuxuda görürəm qana batmışam, sinəmdə sevinir yağı gülləsi. Görürəm arzuya kama çatmışam, qanımda boğulur dağ bənövşəsi. Danışmıram közə o da yuxumu, qorxuram yandıra o da yuxumu. Yuxuda görürəm kəlbəcər deyəm, məni yurd yerində ildirim vurur. Bilmirəm yer deyəm yoxsa göy deyəm, dağların əməli gözümə durur. Danışa bilmirəm suya yuxumu, qorxuram axar su yuya yuxumu. 11 il mən billəm nələr çəkmişəm, görmürəm o gözəl gün olan günü. Özümü yuxuma qurban demişəm, mənim yuxularım Çin olan günü. Mənim yuxularım Çin olan günü. Nəşənim var, nə şöhrətim dünyada, taleyimin qismətidir yazdığım. Kim nə bilir, kim nə çəkir içində, ürəyimin möhnətidir yazdığım. Yada qaldı yurd ocağı yurddaşı, yaradanın gözlərimə yurddaşı. Ruhu yurtda tapa bilmir yurtdaşı, salatının qeyrətidir yazdığım. Yerlər olub, göylər olub şahidim, burada qulam öz yerimdə şahidim. Nahaq qanı yerdə qalan şəhidin bizə olan heyrətidir yazdığım. Bir səyyafı dərd söz aldıb kiritdi, gözlərini yol gözləməyə əritdi. O dağlarda oğul itdi, əritdi, məzahirin həsrətidir yazdığım.